Deyirlər, yuxuda ölmək asandı. Özün də bilmirsən necə ölürsən. Səhər tezdən eşidirsən əzandı, yuxudaca kirimişcə ölürsən. Bir göz qırpımında qurtulur canın, ruhun bədənindən uçur quş kimi. Əlində qalmırsan dərdin, dərmanın, dərdə də sapmırsan evdə heç kim. Kim deyir yuxuda ölmək asandı? Kim bilir necədir yuxuda ölmək? Bəlkə də ən böyük dərddir, əzabdır, ən pis işgəncədir yuxuda ölmək. Bir göz qırpımında yuxuda bəlkə illərcə belində daş daşıyırsan, nəfəsin kəsilir axırda bəlkə, ömrünü daşlara bağışlayırsan. Bir göz qırpımında yuxuda bəlkə, cəllad baltasıyla üzülür başın, orada qızıl qanın axanda bəlkə, yastığa süzülür burada göz yaşın. Yuxuda ölmək də ən rahat əcəl. Bu da bir yalancı təsəllidirmi? Görəsən, yuxuda səni boğan əl, düşmən əlidirmi, dost əlidirmi? Nədir bir canlı ömrə son qoyan, beynə axıb sızan bir damla qandı, kimdir qəbrin üstə ən bəlkə ağlayan? Bəlkə də yuxuda səni boğandı. Gecə qorxu çökər yuxumuza da, tərpənər kiminsə qara kölgəsi, bəlkə hasar çəkək yuxumuza da, heç kəs yuxumuza girə bilməz. Bəlkə heç yatmayaq, hər yatanın da, əgər oyanmamaq qorxusu varsa, bəlkə heç yatmayaq ömrünün sonunda, onsuz da bir əcəl yuxusu varsa. Amma yuxum gəlir. Görürəm elə, daha yavaş-yavaş yumulur gözüm. Yat, sabah oyanmaq.